Dediyiniz mövzu ilə bağlı bir sualım var. Kommersiya xətrini Neyse oxusa. kommersiya xətrinə o alınmaz, mümkün değil. O mümkün değil. Ona görə də mən həmişə çalışmışam ki, musiqini, əslində musiqini lap yaratsam da belə, bəstələsəm də, mən üzr istəyirəm bütün bəstəkarlarımızdan. Amma arada bir olur da görsən gəlir, yazıram. Bir musiqi tərtibatçısı olur. Bir 6-7 ay o mahnı ilə tanış olmasam mən onu oxumuram. Ki tam onu mən özüm yüzləşdirirəm, özüm Birazdan təqdim etdiyiniz mahnılar sırasında bunu oxuya biləcəm. elə dərtliyəm də var ki, o da həmin mahnılar sırasındadır ki, siz onu da elə oxumusunuz. Yəni bir neçə Bayatı Şirazdan danışsaq, uşaq vaxtı oxuduğunuz, daha sonra Dərtliyəm ümumiyyətcə çox çətin mahnıdır. Bəli, bəli. Onu bizim Afət Müzəffər qızı mənim çox sevdiyim bir gözəl insandır. O vaxtı bir neçə müğənni gəlib ona veriblər o mahnını, amma oxuya bilmirlər. Ki öhdəsinə gələ bilmir. Axırda o mənə verdilər. Mən tanış olduğum mahnı ilə oxudum, amma valla o birə necə deyim, özünü öyməklik çıxmasın. Sonra özüm qulağında deyirəm, bu mahnı mən oxumuşam.